vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, Kisəl İnternet Televiziyasının efirində xoş gördük hər biriniz. Efirdə siyasi baxış verilişidir. Bugün koronavirus pandemiyasının bütün dünyada yaratdığı problemlər və bu istiqamətdə ölkəmizdə görülən işlər barəsində müzakirələr aparacaq. Təbii ki, qonağımızla. Qonağımız millət vəkili Könül Nurullayevadır. Könül xanım, xoş gəlmişsiniz, xoş gördük sizi. Xoş gördük, Könül xanım. Sağ olun. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün. Könül xanım, artıq bütün dünyanı pandemiya öz axışına alıbdır və mübarizələr kəskin şəkildə davam edir. Ümumiyyətlə, pandemiya dövründə dünya ilə yanaşı ölkəmizdə görülən işlər barəsində sizin fikirlərinizi öyrənmək istərdik. Çox doğru vurğuladınız ki, bütün dünyanı cənginə alan bu pandemiya deyərdim ki, dünya düzənini değişti. Yeni münasibətlər ortaya qoydu. Bir çox dövlətlərin məsələyə yanaşmasını değişti. Və hətta dövlətlər öz daxili və xarici siyasətlərinə pandemiya siyasətində əlavə etməli oldular. Bu, bütün dünyada belə deyək, gördüyümüz, müşahidə etdiyimiz bir prosesdir. Azərbaycan da bütün bu prosesdə, mən deyərdim ki, çox nümunəvi fəaliyyət planı ortaya qoydu, tədbirlər planı ortaya qoydu və qoymaqdadır. Əlbəttə ki, mən iki dövrə bölərdim bizim pandemiya ilə mübarizə dövrümüzü. İlk dövrdə çox uğurlu bir mübarizənin davam etdiyi bir müddətdə əlbəttə ki, bilirdiniz, bizdə yolxanların sayı da az idi, itkilərimiz də minimum idi və dövlətimiz tərəfindən daim çağırışlar olurdu, tövsiyələr olurdu, maarifləndirilmə istiqamətində çox geniş işlər aparılırdı. Biz dövlət tərəfindən, yəni bütün dünyada bu proses başladı, artıq dinamikaya əsasən, dinamikanın daha yoluxanların sayının azalmasını nəzərə alaraq və itkilərin sayını nəzərə alaraq bizim də dövlət əlbəttə ki, yumuşalma prosesinə start verdi və çox təəssüflər olsun ki, bu prosesdən sonra bir çox insanlarımızın, vətəndaşlarımızın məsuliyyətsizliyi ucbatından yoluxanlarımızın sayı durmadan artır və bu proses daha da genişlənməkdədir. Dövlət tərəfindən çox böyük işlər görüldü. Bilirsiniz, ilk dövrdə operativ qərargah cənab prezident birbaşa rəhbərliyi altında tədbirlər planı təsdiq olundu, operativ qərargah təsdiq olundu, təbib fəaliyyət, aktiv fəaliyyətə başladı və hətta dəstək fondu yaradıldı. Bugün artıq 100 milyon manatdan artıq vəsait dəstək fonduna toplanmışdı. Bu da bizim insanlarımızın, vətəndaşlarımızın həmrəyliyinin məsələyə çevik münasibətinin göstəricisidir. Deyərdim, bildiyiniz kimi 20-yə yaxın bugün üçün artıq ən qabaqcıl xəstəxanalar bizə, yəni vətəndaşlara xidmət göstərir. 20-dən artıq yeni laboratoriya alınmış və bu prosesə cəlb olunmuşdur. 4-5 ulduzlu otellərdə, atletlər kəndində, karantin rejimində olan insanlar yaşayırlar. Bütün lazımi xidmətlərlə belə deyək, təmin olunurlar. Və çox işlər görülür. Bu istiqamətdə çox böyük işlər görülür. Bunlar danılmazdır. Bütün bu prosesdə insanlardan bir istəyimiz var. İstər dövlətin, istər belə deyək, bizim əzlərimizin və bizlərin ki, yəni, bu qaydalara riayət etsinlər. Sizcə məsuliyyətsiz yanaşmaq səbəbi nədir? Təbii ki, bunu bütün vətəndaşlarımıza şamil etmək olmaz. Lakin elə vətəndaşlarımız var ki, sözün həqiqi mənasında çox məsuliyyətsiz yanaşırlar və sanki əldə etdikləri məlumatdan mı, qeyri-rəsmi məlumatlardan mı inamsızlıq yaranır insanlarda. Bax, bunun səbəbi nədir sizcə? Doğru vurğuladınız. Bilirsiniz, indi informasiyanın çox geniş yayıldığı bir dövrdə biz yaşayırıq. Sosial şəbəkələrdir, onlayn mediyadır, dünya mətbuatıdır. İnformasiya bolluğu çoxdur və insanları da başa düşmək olar. İnsanları qınamaq düzgün deyil. Çünki insanlar oxuyurlar, müxtəlif bu məsələyə baxışlar mövcuddur. İstir dünya mətbuatında, istir hətta yerli mətbuatda və bu insanlarda çaşqınlıq yaradır. İnsanlarda inamsızlıq yaradır. Bu səbəbdən irəli gələrək əlbəttə ki, insanlarımızın, vətəndaşlarımızın bir çoxu bu məsələyə inanmırlar və nəticə itibarı ilə məsuliyyətsizlik nümayiş etdirirlər. Amma sosial məsuliyyət çox vacibdir. Yenə deyirik,
olacaq. Əlbəttə bunu bütün vətəndaşlarımıza aid etmək olmaz. Təbii. Hətta mən son 2 gün bilirsiniz xüsusi karantin rejimi elan olunmuşdur, təqdim olunmuşdur və həmin o müddət ərzində çox az sayda belə deyək qayda pozuntusu qeydə alınmışdır. Bunun səbəbi əlbəttə ki bizim yenə deyirəm vətəndaşlarımızın daha intizamlı, nizamlı olmaları, məsuliyyətli məsələyə yanaşmalarından irəli gəlir. Çox az sayda insan hələ də bunun varlığına inanmır, virusun varlığına inanmır və bu baxımdan o məsuliyyətsizliyi nümayiş edir. Amma inanınız ki, bu elə bir virusdur ki, burada bir insanın məsuliyyətsizliyi 10 insanın yoluxmasına gətirib çıxara bilər. Bunu nəzərə alaraq, onun miqyasını, yayılma miqyasını nəzərə alaraq biz insanlara dəfələrlə müraciət edirik. Onlardan xahiş edirik ki, ən sadə tədbirlərə, sanitar gigiyenik qaydalardır, sosial məsafənin gözlənilməsidir. Belə deyək, ictimai nəqliyyatdan bacardığınız qədər az istifadə etməyinizdir. Kütləvi yığışmalarda, toplaşmalardan uzaq olmalarını xahiş edirik. Yəni, bununla əlbəttə onlar öz əzlərinin, ilk növbədə özlərinin, ondan sonra ətrafındakı ailələrindəki əzlərinin, yaxınlarının, dost, qohum, qardaşının sağlamlığının, təhlükəsizliyini təmin etmiş olacaqlar. Bu baxımdan bu məsələlər çox vacibdir. Yəni, insanlar da bəzən qıcıq da yaradır ki, biz bu qədər müraciət edirik, amma inanız ki, bizim də əzlərimiz var, bizim də yaxınlarımız var. Biz də öz ailəmizdə bunu dəfələrlə danışırıq, vurğuluyuruq və öz ailəmizin üzvləri sizi bilib, yaxınları bilib sizə müraciət edirik ki, bizim vətəndaşlarımız qorunsunlar, itkiyə az məruz qalsınlar. Köyün xanım, siz də vurğuladınız ki, tədbirlər planı həyata keçildi, ümumiyyətlə qabaqlayıcı, çevik addımlar atıldı və sonra dünya ölkələri ilə yanaşı bizə də artıq yumuşalmalar həyata keçirilməyə başladı. Təəssüflər olsun ki, yoluxmaların sayı artdı, 3 rəqəmli oldu hətta və sonra 2 günlük sərt karantin rejimi tətbiq olunmağa başladı. Ümumiyyətlə, necə düşünürsünüz? Bu sərt karantin rejimi tətbiq olunmasa, hansı nəticələr, uğurlu nəticələrə gətirib çıxara bilər? Əlbəttə ki, bilirsiniz, yəqin ki, bütün bunlar düşünülür və bu qərarlar sadəcə olaraq bir dəqiqə içərisində verilmir. Bu qərarların arxasında böyük iş, əmək durur. Biz çox ümid edirik ki, inanın, biz hamımız dövlət rəhbərliyindən tutmuş ən sadə, nizamlı, intizamlı vətəndaşa qədər. Çox ümid edirik ki, bu sərt, xüsusi sərt belə deyək, karantin qaydaları həqiqətən müsbət nəticə verəcək və biz tez bir zamanda bu bəladan azad olmuş olacaq. Amma mən bir məsələyə də toxunmaq istərdim ki, insanlarımız artıq bu virusla yaşamağı alışmalıdırlar. Yəni, ona vərdiş etməlidirlər. Öz həyat tərzlərini değişməlidirlər. Biz uzun bir müddət bu virusla gözə görünməz düşmənlə bir arada olmalı olacaq, mübarizə aparmalı olacaq. Sadəcə olaraq biz çalışmalıyıq ki, ahıl yaşda olan insanlarımızı, öz, belə deyək, daha yaşlı insanlarımızı qoruyaq, əzlərimizi qoruyaq və bilirsiniz, bugünə vaksin hələ də tapılmayıb. Çalışmalı ki, vaksin tapılana qədər özümüzü sığortalayaq, öz əzlərimizi sığortalayaq. Biz bunları düşünməliyik. Yəni, dövlət də bütün belə uzun illər istəyir Azərbaycan, yox, istəyir dünyanın ən aparıcı ölkələri, inkişaf etmiş ölkələri belə uzun illər belə deyib, bağlı, qapalı şəkildə yaşaya bilməz. Bu mümkün deyil. Amma müəyyən qaydalar var. Ən bəsit qaydalardır ki, onlara riayət etməliyik. Bunu qəbullanmalıyıq. Panikaya düşməyə ehtiyac yoxdur. Qətiyyən, depressiya uğramada ehtiyac yoxdur. Yəni, sadəcə olaraq bunu artıq həyat tərzimizin bir hissəsi kimi qəbul etməliyik və bəsit qaydalara riayət etməklə yaşamalıyıq. Aydındır. Köyün xanım, elə təbii ki, mübarizə təkcə dövlətin işi deyil. Burada məsuliyyət vətəndaşların da üzərinə həqiqətən də düşür. Ümumiyyətlə, bir daha əvvələ qayıtmaq istərdim. Siz danışdınız görülən işlər barəsində. Bilirsiniz ki, ölkə başçısı Cənab İlham Əliyev, birinci vitse-prezident Mehriban xanım Əliyeva sosial xidmətlərin göstərilməsi barədə bir təşəbbüslər irəli sürdü və bir çox insanlar, sahibkarlar bu sosial xidmətdə həqiqətən də yaxından iştirak etdilər. Təmsil etdiyiniz ərazidə, ümumiyyətlə təmsil etdiyiniz bölgədə bu istiqamətdə hansı işlər görüldü, hansı nəticələr əldə etdiniz, ümumiyyətlə müraciətlər çoxmu olurdu sizə?
Bəli, əlbəttə müraciətlər çox olurdu. Siz çox düzgün vurguladınız ki, cənab prezidentin Mehriban xanımın çağırışı əsasında bilirsiniz, bugün könüllərin əlaqələndirmə mərkəzi təsis olundu. Bu mərkəz özündə bir çox könüllü mərkəzlərini tanıdığımız, bildiyimiz regional inkişaf ictimai birliyidir, dost mərkəzləridir və s. Yəni siyahı böyükdür. Bu təsisatları özündə birləşdirən və Gənclər Fondu tərəfindən idarə olunan bir təsisat oldu və nəyə görə bunu qeyd etdim? Çünki könüllərin rolu danılmaz oldu. Bilirsiniz, ərzaq yardımlarının göstərilməsi dövlət tərəfindən, fond tərəfindən, regional ictimai inkişaf birliyi tərəfindən, müxtəlif özəl sektorun belə deyək, nümayəndələri tərəfindən, şəxslər tərəfindən bu proses başlanıldı. Yəni, insanlar həmrəyliyi nümayiş etdirdilər. Bugün də belə nümayiş etdirirlər həmrəyliyi. Bildiyiniz kimi, Mehriban xanımın çağırışı əsasında donorlarla bağlı problemimiz yaranmışdı. Və aksiya start verildi. Yüzlərlə insan qan bankına müraciət eləyərək, könüllü olaraq qan verməli oldular. Yəni, bu kimi sosial yönümlü aksiyaların sayı kifayət qədər oldu və bu gün də davam etməkdədir. Biz öz rayonumuz olaraq, bilirsiniz, mən Nizami rayonu təmsil edirəm və artıq 3 aydır millət vəkili olaraq fəaliyyət göstərirəm və mənim üçün də seçicilərimin qayğısına qalmaq, onların ehtiyaclarını belə deyək, ödəmək, mənəvi ehtiyaclarını qarşılamaq hal-hazırda ən ali vəzifə borclarımdan biri hesab edirəm və bu istiqamətdə də əlimdən gələn çalışıram və bilirsiniz, biz bir neçə 5 sosial layihə həyata keçirdik, sosial yönümlü layihə həyata keçirdik. İnsanların ən çox narahat edən məsələlər və bizə daxil olan məsələlər məişət sorğuları idi və əlbəttə ki, onlara yardımların göstərilməsi ilə bağlı məsələlər idi. Bacardığımız qədər, gücümüz çatan qədər insana yardım etməyə çalışdıq. 850 nəfərin biz sorğusunu son 3 ay ərzində cavablandırmışıq. 2700 nəfərdən çox insana yardım etmişik. Müxtəlif spektrli yardımlar görülüb. Biz müxtəlif xəstəxanalarla danışıb, biz onlara evlərində pandemiya vəziyyətini nəzərə alaraq belə deyək, tibbi xidmət göstərmişik. Qaynar xət yaratmışıq, çağrı mərkəzi təsis etmişik. Bugün də bunlar fəaliyyət göstərir və ən son həyata keçirdiyimiz layihələrdən biri də bizim dairəyə daxil olan onlarla məşğulluqla bağlı müraciəti nəzərə alaraq gənclər üçün yay təcrübə məktəbinə start vermişik. 2 ay ərzində dövlətin ən aparıcı strukturlarında bizim gənclərimiz təcrübə keçəcəklər. Bura dost mərkəzləridir, asan xidmətdir, Azərbaycan Sənaye Korporasiya Mərkəzidir, Dövlət Neft Fondunun müəssisələridir, müxtəlif sığorta və bank şirkətləridir, nüfuzlu IT şirkətləridir, regional inkişaf ictimai birliyidir, diaspora üzrə iş komitəsidir və s. Yəni, məqsəd əlbəttə ki, cənab prezidentin könüllülər ili ilə bağlı olan çağırışına töhfə vermək və məşğulluqla bağlı daxil olan sorğularımızın, Nizami rayonundan daxil olan sorğularımızın həlli istiqamətində atılmış bir addımdır. Gənclərimizin asudə vaxtlarının səmərəli təşkil olunması üçün atılmış bir addımdır və s. Yəni, çox işlər görürük. 8 qəbul keçirtmişik artıq. Bilirsiniz, yenə də qeyd edirəm ki, bu karantin rejimini nəzərə alaraq, dövlətin tədbirlərini, bu istiqamətdə apardığı tədbirləri, qaydaları nəzərə alaraq bunlar baş verir. Çətinliklə biraz baş verir, amma insanlarımız da sağ olsunlar, çox anlayışlı yanaşırlar və biz bacardığımız qədər, gücümüz çatan qədər onlara kömək etməyə çalışırıq. Aydın Ürkün xanımlı, siz özünüz də qeyd etdiniz ki, millət vəkili kimi çalışmışsınız ki sosial xidmətlərdə dəstəyiniz olsun, köməyiniz olsun. Elə bir millət vəkili kimi, bir deputat kimi istərdik vətəndaşlarımıza çağırış edəsiniz pandemiya dövründə. Buyurun. Mən çıxışlarımda tez-tez bunu vurğulayıram ki biz həmrəy millətik. Biz bizə birlik yaraşır, bizə həmrəylik yaraşır. Mən heç istəmirəm ki, bizim insanlarımız, vətəndaşlarımız belə deyib, bütün o ağırlığı sırf dövlətin üzərinə qoysunlar. Dövlətin də gücünün bir həddi var.
Həkimlərimizin də gücünün sayının bir həddi var. Ona görə bu məsələdə hər iki tərəf anlayışlı yanaşmalıdır. Hər iki tərəf bir-birinə dəstək olmalıdır. Dövlət yetərincə öz dəstəyini, öz qayğısını vətəndaşına göstərir, göstərməkdədir. Vətəndaş da, yenə deyirəm, vətəndaşların da böyük əksəriyyəti nizam-intizam nümayiş etdirir. Amma gəliz birlik nümayiş etdirək, gəliz həmrəy olaq. İnanınız ki, ən sadə, bəsit qaydalara riayət etməklə biz tez bir zamanda öz əvvəlki həyat tərzimizə qayıtmağa doğru addımlar atacağıq. Bu qədər. Yəni, sağlamlığımızı qorumalıyıq. Əzizlərimizin, yaxınlarımızın sağlamlığını qorumalı. Bu bizim hal-hazırda ən ali vəzifəmizdir. Təşəkkür edirik Kənu xanım. Minnətdarlığımızı bildiririk. Təşəkkür edirəm sizə vaxtınıza görə. Çox sağ olun. Biz təşəkkür edirik ki, dəvətimizi qəbul edib studiyamızın qonağı oldunuz. Sağ olun. Çox sağ olun. Belə əziz tamaşaçılar, daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, qonağımız millət vəkili Könül Nurullayev idi. Sağ olun, gələn görüşlərə dək özünüzdən müğayət olun.